Salam dostlar, Space Sensitivity-ya xoş gəlmisiniz. Space Sensitivity-ya xoş gəlmisiniz. Bu gün sizlərə Fazodosec diş dişsimlərinin harasında gedir. Bu haqda danışacam. Əvvəlcə Paint proqramını açaq. Tutaq ki bu haron speed dişitsimdir. 1 2 Dişitism beledə 10 nüvasıdır. Tutaq ki bu 6 yarıdır. Burdan təzqiq alır. Şişib yatdıqca təzqiq alır və burdan nüvə ötrür və beləcə nüvəni sazlaşdırır. Ümumiyyətlə 1 2 diş cisminin balalıqları diş cisminin kənarında yerləşir. Yəni tutaq ki, burada bir balalığı var. Burdan hər hansı bir erək cisim keçdikdə Buradan her bir eşit cisim geçtik de. Bu nüvə. Bu balalıq. Evet. Ümumiyyətlə dişi cismin balalığı Diş diş süt daxilində qıraqda yerləşdiyindən, qıraqda yerləşdiyindən, yan utoqçı portu yerləşdiyindən burtdan əhəssis cism cismi, əhəssis cismi şüaları və ya hətta kimya maddələri daxil olur. Diş dişmin Bala alıyor Balalığı burada biraz büyük götürüyorum. burdan daxil olur dişi cismin balalığına burdan ox şorasını qoyaq və periləş şüaları və kimya maddələri daxil olur dişi cismin balalığına və periləş balalıqda qaynama gedir bir müddətdən sonra isə dişi cisim doğur diğer ya çubuk bu ra. Dişi ismin bu gözsü. Balanın bu gövüzü, ananın bu gözsü götürülür. ben ananın bir bela arası doğarken. dir və belaşla dişi cisim oradan bayıra doğur və belaşla polo oradan bayıra çıxır. Spes ansivə bütün xoşaldınız. Ümumiyyətlə eşəc cisimlər cəlalışın birinci balalığı görürlər. Və seks balalıqda gedir. Dişi cisimlərdə Space TV'ye bir daha hoş geldiniz. Kanalımı beğenmeyi unutmayın. Kanalıma abone olmayı unutmayın. Kanalımı like etmeyi unutmayın. Talihinizde, özelinizde, özünüzde yaxşı bakın. Sağ olun.